musiqi ümumiyyətlə nədir? Elektron musiqidə daha çox azadlıq hissi var. Bu belə bir mədəniyyətdir ki, orada çoxlu sözə ehtiyac yoxdur. Klub mədəniyyətinin başlanğıcı oldu məncə. Sıra mədəniyyəti olmalıdır, heç kəsdən üstün deyil. Klublara bir mənalı yanaşmırlar. Klubdan məlumatı yoxdur, səhv olaraq gəlib. Onu öz düşüncəsindən də qorumaq istəyirik ki, yəni içəri girib istədiyi bu ala bilməyəcəksən. 5 məkan dəyişmişsiniz və bu qədər böyük həcmdə bir iş görmüşsünüz. Hesab edirəm ki, Azərbaycan üçün də böyük bir uğur idi. Gənclər üçün bir şərcik olmalıdır və o şərciyin içində klub da olmalıdır, bar olmalıdır. Uyğun olan hər kəsə açıqdır. Müasirləşmə və qloballaşma musiqiyə də gəlib çatır. Avropada baş verənlər, dünyada baş verənlər, yəni musiqi səhnəsindən yəni bütün yenilikləri də Azərbaycan gənc görməlidir. Gecəniz xeyir millət. Həftə sonunun ilk günündəyik. Sizinlə yenə mən Fidan və siz yenə yeraltıya baxırsınız. Bugün sizə underground'un müəyyən kütləsini ətrafına toplayan elektron musiqidən danışacağam. Bugünkü qonağımız bu sahədə kifayət qədər söz haqqına sahib olan İnsub mədəniyyətinin həm yaradıcısı Natiq İsmayıldır. Natiq, xoş gördük səni. Salam. Bilirəm ki, bu elektron musiqi mövzusu, klub mədəniyyətini, bu mövzunu ən dolğun şəkildə mən sənlə müzakirə edə bilərəm. Gəl ondan başlayaq ki, elektron musiqi ümumiyyətlə nədir? Elektron musiqi nədir və hansı hissələrdən ibarətdir? Yəni, bu haqda ən dolğun məlumatı sən verə bilərsən. Elektron musiqinin növləri çox çeşitlidir və sırf hansısa bir növdən danışmaq düzgün olmayacaq. Çünki yəni il ötdükcə yeni bir janr ortaya gəlir və o janrın da öz deməli subjanrları yaranır və buna görə məncə daha rahat olardı ki, internetdən girib yəni, tamaşaçı daha dolğun informasiya əldə edə bilər. Hə, amma bax, sıravi tamaşaçı girib internetdə oxusa müəyyən şeylərdən anlayışı olmaya bilər. Amma sən bu sahəni bilən insan kimi daha belə hamının anlayacağı sadə loru dildə izah edə bilərsən. Ən sadə izahı yəqin ki, elektron cihazlar vasitəsilə yazılan musiqi, elektron musiqi demək olar. Amma yenə də yəni çox çeşidli olmasına, yəni olmasına istinad olaraq, yəni daha məqsədə uyğundur ki, tamaşaçı özü girib internetdə və yəni daha dolğun informasiyasını əldə edə bilər. Çünki biz indi hansısa bir janrların üzərinlə getsək, məncə verilişin vaxtı da kifayət etməz ki, tam dolğun informasiya və yenə də suallar qalacaq. Çünki hərdən musiqi dinləyərkən, elektron musiqi dinləyərkən hətta biz də oturub bunun janrını tam bölə bilmirik. Çünki yenə də dediyim kimi, yəni illər keçdikcə müasirləşmə və qloballaşma musiqiyə də gəlib çatır. Və musiqi janrları çox tez dəyişir. Dəyişir, inkişaf edir. Yəni tam anlaşılmaz olmur. Yəni bu artıq eləcə də yeni janrlar ortaya çıxır, yəni musiqi janrları. Bu musiqi ümumiyyətlə hər zaman hər kəsin anlaya biləcəyi musiqi olmayıb. Və daha çox underground-dur. Amma nə düşünürsən? Yəni, bu musiqini mainstream-ə çıxartmağa ehtiyac var? Məncə, artıq mainstream-ə çıxıb, dünyada mainstream-ə çıxıb, yəni böyük bir proyektlər hazırlanır dünya üzrə. Və hətta belə dediyim, bəzi ölkələr turizm potensialında bu musiqi üzərindən reklama çıxarır, yəni Circle proyekti var. Tamaşaçılar girib orada baxa bilər. Yəni, Bakıda bu proyekt olmalıydı, biz bunun üzərində işləyirdik. Azərbaycan Turizm Boardla birlikdə. Sadəcə olaraq, bəxtsizlikdən mi deyim, ya da ki, dünyanı bürümüş pandemiya məsələlərinə görə biraz proyektimiz durmaq məcburiyyətində qaldı. Dondu hələ ki. Bəli. Musiqinin qısıtlı auditoriyası bizim ölkədən danışsaq, doğrudan da qısıtlı auditoriyası var. Bunun inkişafı üçün sən çoxlu tədbirlər keçirdirsən, buna şahidəm, görmüşəm. Bəs səncə, niyə bu musiqi geniş auditoriya üçün deyil? Mənim fikrimcə, musiqinin, yəni bu musiqini başa düşmək və musiqinin düzgün atmosfer qurmaq bir neçə amildən ibarətdir. Yəni, bu hansılardır? Məsələn, bu musiqini biz gəlib hansısa bir, əlbəttə ki, biz başlayanda, yəni 2013-cü il olduğunda, 2014-cü ildə olanda, yəni biz bunu hansısa bir kiçik kafelərdə etmişik. Amma yəni tam emosiyanı musiqidən yəni ala bilmirsən. Necə ki,
məsələn, maşında musiqi qulaq asırsan, sadəcə olaraq bas səsləri gəlir və yəni qonşuların şikayəti. Yəni bunu da biz keçmişik. Sadəcə olaraq bu biraz yəni gənclərin toplaşdığı bildiyi yer və onu qulaq as yəni şərait məsələsi çox vacib bir amildir. Çünki yəni bizim sonuncu klub bildiyiniz kimi zavod ərazisində yerləşib. Yəni bu zavodun arxa tərəfidir. Və orada bütün imkanlardan maksimum istifadə etmişik. Çünki ses sisteminin də maksimum dərəcədə yararlana bilirsən. Çünki divarda yəni hansı bir tavanda heç bir bəzək əşyası yoxdur. Yox. Yəni ses tam şəkildə dolğun yəni tədbirdə iştirak edən insan tam olaraq atmosferə yəni və bütün bu deməli bütün hissləri ilə musiqini hiss edir. Çünki yəni belə bir musiqidir ki, biraz belə deyək də tam olaraq hiss olunmalı bir şeydir və o hissiyatdan sonra düzgün informasiya qəbul edəndən sonra bu musiqini artıq sadəcə olaraq yəni belə deyək də bas ya da yuxarı səslərlə özündə bunu təsərrüf etmirsən də. Yəni amma elektron musiqidə daha çox yəni biraz azadlıq hissi var. Gənclər toplaşır, bir yerdədirlər. Yəni heç bir masa yoxdur. Ayrılıcılıq yoxdur. Kimsə hansısa bir VIP masanın arxasında əyləşib, kimsə yəni sadə meydançada oynayır. Yəni biraz amma belə sosial bir məsələlərə də toxunur. Çünki mənim fikrimcə azad düşüncə, azad fikirli gənclər yəni birlikdə toplaşdığı zaman daha çox yəni kreativ industriyaya daha çox yəni təkan verə bilər. O da ümumiyyətlə Azərbaycanın nəinki musiqi, yoxsa incəsənət tərəflərində hətta bundan da böyük sferalara mühüm bir rol oynaya bilər. Yəni sizin partilərdə müəyyən bir şey olur. Hərə öz bir kənarda əylənir. Tantpolda bir 200 nəfər adam olur. Amma elə bil hamı tək nəfər kimi olur orada. Qəribə bir abu hava olur. Həqiqətən, əgər kimsə getməyib sonra və bizi indi izləyirsə, çox məsləhət görərdim ki, karantin keçəndən sonra ora gəlsin mütləq. Belə bir deyim var, musiqi ancaq canlı alətlərlə olsa daha zövq verir. Amma elektron musiqi daha çox kompüterləşdirmişdi. Sənin bu haqda fikrin necədir? Daha çox canlı yoxsa kompüter? Mənim fikrim elədir ki, yəni bu dövr, müasir dövr olduğuna görə hər şey qloballaşır, kompüterləşir və əlbəttə ki, səslər də yəni bu dövrə uyğun olan səslərdir. Yəni tam əlbəttə ki, əgər indi biz elektron musiqidən söhbət gedirsə, əlbəttə ki, bu yeni dövr musiqisidir. Belə demək olar da, yəni yeni dövr musiqisidir. Amma hər musiqinin fərqli yerləri var şəxsən mənim üçün də. Və məncə bunlar prinsipcə musiqidir, səsdir. Gəlin də biz sənlə elektron musiqi haqqında bir süjetimiz var, onu izləyək. Sonra qayıdaq, ətraflı in mədəniyyəti haqqında danışaq. Elektron musiqi, elektron musiqi aləti və elektron musiqi texnologiyasının köməyi ilə yaradılan musiqi növüdür. İlk elektron musiqi alətləri 20-ci əsrin əvvəllərində ixtira olunmağa başlamışdır. Lakin elektron musiqinin sərbəst bir janr kimi tanınmağa başlanması 20-ci əsrin ikinci yarısına təsadüf edir. 60-cı illər elektron musiqinin məhsuldar illəri hesab olunur. Sintezator texnologiyasının əlçatan olması sərbəst musiqiçilərə də imkan yaratdı. Bu dövrdə yeni soundlar və alətlər üzərində işləyən böyük musiqiçi kollektivlər yarandı.
İlk sintezatorlar bu 10 illikdə yarandı. 1980-ci ilin sonunda Rex musiqisinin yalnız elektron alətlərlə yazılması musiqini daha da populyar etdi. 1980-ci və 1990-cı illərdə elektronik musiqi, trans, house, elektro və texno kimi böyük janrlar meydana gəlmişdi. Bugün elektron musiqi dedikdə, eksperimental musiqidən tutmuş populyar elektronik Rex musiqisinə qədər böyük bir janr başa düşülür. Xəqani küçəsində Bakı üçün qeyri-adi bir məkan açıldı. Bu, Bakıda açılan ilk elektronik musiqi yönümlü klub İN klubu oldu. Açılış tədbirinə 50 nəfər toplanmışdı. İN və demək olar ki, Bakının klub mədəniyyəti məhz belə başladı. İlk dəfə texno musiqisi yerli artistlər tərəfindən məhz bu məkanda ifa edilməyə başlanmışdı. Bakının rave mədəniyyətinin formalaşması elə məhz buradan başladı. Hər zaman öz gücünə inanan İN, Ceyhun Səlimov küçəsində 3-cü mikroyon dairəsinin yaxınlığında yerləşən köhnə qiymətli kağızlar zavodunda özünə 5-ci məkan tapdı. 5 il, 317 tədbir, 42 əcnəbi artist, 5 fərqli məkan. Deməli, sujetdə biraz ümumi danışdıq İN mədəniyyəti haqqında, amma mən istəyərdim ki, səndən daha ətraflı bir məlumat alaq. Deməli, 2015-ci ildə İN yarandı, Bakının adət eləmədiyi bir klub yarandı və bu klubda ilk açılışda 50 nəfər var idi. Bu, müəyyən bir zaman sonra mədəni bir axına çevrildi. Sualım odur ki, necə buna gəldiniz ki, bunu Bakıda eləmək lazımdır? Əlbəttə ki, dediyim kimi, əvvəl kiçik tədbirlərdən başladıq. Hansısa bir restoranlardan, kafedən. İlk öncə bar var idi. 5-6-cı günlər orada tədbirlər keçirirdik və müəyyən bir kütlə də orada oluşdu. Sonra da biz fikirləşdik ki, yəni bu biraz bizim etmək istədiyimiz deyil və öz labelimizi, belə demək olar, yaratdıq və İN üzərindən artıq müstəqil olaraq Azərbaycan gəncliyi tərəfindən klub açdıq və əlbəttə ki, problemlərlə rastlaşdıq ilk öncədə. O klub 2 gün fəaliyyət göstərdi. Bəli, 2 gün fəaliyyət göstərdi. Qonşuların şikayətindən yəni məcburi şəkildə bağlanmağa vadar olunduq, belə deyək. Belə, yəni, ətrafımızda gənclər yığılışdı, hər kəs özünü bir ailə kimi hiss eləyirdi və bunun arxası da gəlməli idi və gəldi də və biz növbəti klub açdıq, sonra ondan sonra bir növbəti də klub açdıq. Hər dəfə də klub açdığımız müddətdə biraz da çox insanlara xidmət göstərmək istədik. Yəni, kütlə də artsın, biraz musiqi zövqünü qarışdırmaq istədik Bakıda. Çünki o zamanlar yəni sırf kluba getmək adı ilə hansısa bir belə deyək, commercial musiqi, kommersiya xarakterli musiqi qulaq asırdı klublarda və bu da bir mədəniyyət göstəricisidir və biz Gürcüstana sıx-sıx gedirdik. Tiflisdə baş verənlər və orada ümumiyyətlə gənclərin etdiyi bir neçə klub var idi və bir neçə festival var idi. Oradan ilhamlanaraq Bakıya qayıtdıq və dedik ki, biz bunu daha da professionalcasına etmək istəyirik və daha da kütləyə bunu aşılamaq istəyirik ki, yəni bu bir mədəniyyətdir və bugünə kimi də biz bunu bir mədəniyyət kimi irəli sürmək istəyirik və bu bizim yəni əsas prinsiplarımızdan biridir. Mənim əslində orası səfərim olub və mən də orada da o klublara getmişəm və başa düşdüm ki, sırf yəni İnə getdiyimlə eyni şeydir də. Sırf bu mədəniyyəti elə bil düzgün formada oradan bura daşıdınız və bu çox gözəldir də oradan da. Yəni, bu gəncliyi burada yetişdirmək, progresiv gəncliyi, siz tərəfdən çox böyük bir addımdır. Belə deyil, Tiflis Avropa top yəni şəhərlərindən biridir ki, hansında ki, belə deyil, elektron musiqi sevərlər axışır. Bizdə amma bu həcmdə bu mədəniyyəti yaratmaq biraz vaxt alacaq, hə? Vaxt alacaq, alır deyə, amma yəni biz
işimizi aparırıq və belə deyək, sonuncu tədbirdə Boilerum tədbirində 2000 nəfərə yaxın Azərbaycanda insan və bu artıq ciddi bir rəqəm. Kluba gəlib və canlı şəkildə bütün dünyaya yəni Bakıdan live olaraq Azərbaycanlı gənclərin musiqi zövqü və musiqi DJ bacarığını bütün dünya görüb. Böyük bir uğur idi bizim üçün də və mən belə hesab edirəm ki, Azərbaycan üçün də böyük bir uğur idi. Klub mədəniyyətinin başlanğıcı oldu məncə. Və indi misal üçün müəyyən dress code var. İndi mühafizəçi misal qapıda səni nəyisə bəyənməsə, səndə ya geyimində, ya davranışında səni bura uyğun görməsə, səni buraxmaya bilər içəri. Yəni bunu ora gələn kütlədə tərbiyələndirmək çətin oldu, hə? Məncə çox çətin olmadı, çünki dediyimiz kimi 2015-ci ildən bir ailə kimi formalaşmışıq və kütləyə bir belə icma kimi çıxmışıq. Çünki balaca klubdan 50 nəfərlik klubdan böyük bir tədbirlərə keçmişik. Sonuncu tədbirdə ən böyük tədbirimizdə 2000 nəfər iştirak etmişdi. Boilerum tədbiri idi. Və o tədbirdə heç kəs nə telefondan istifadə edirdi, nə də hansı bir... Bir də o da var, telefon olmaz. Qaydalardan da, yəni bütün qaydalara riayət edirdi. Çünki bu qaydalar əslində insanın bu elektron musiqindən tam həzz alması və tam onun başa düşməsi üçün, belə deyək, mühüm bir rol oynayır və o hansı bütün hissələrdən ibarətdir. Yəni klub, yəni bütün həftəni işləyirsən və bazar gününü istəyirsən istirahət etməyə və bu istirahəti klubda keçirmək istəyirsən. Yəni maksimum dərəcədə düzgün istirahət almaq istəyirsən və biz bu düzgün istirahəti bizim yəni kluba gələnlərlə yəni bölüşmək istədik və əlbəttə ki, hansısa bir qaydalar ortaya çıxdı və o qaydalar üzərində siz dediyiniz kimi face control var. Yəni tam olaraq yəni bəlkə bu haqda məlumat verək məncə. Hansı qaydalar var ümumilikdə qayda listində? Ümumi bizim saytımız var, inclubbaku.com. Orada how to get in var, gəl in. Ora tıklasanız, yəni böyük bir slayt çıxır və bütün slaytlarda bir hər slaytda dolğun informasiya var qaydalar barəsində. Şərtdir? Xeyr, şərt deyil. Sadəcə olaraq belə deyək, məsələn, biz tədbir vaxtı musiqili və işıqlı performans olur və bu musiqi işıqlı performansı yəni izləyici ya da tamaşaçı, belə deyək, kluba gələn klaber pozmamalıdır və o pozmamağın ən əsas şərtlərindən də biri neytral olmaqdır. Yəni siz özünüz də bilirsiniz ki, məsələn, çəkilişlərdə və yaxud böyük tədbirlərdə, məsəl üçün, çəkilişlə və yaxud şovla işləyən bütün komanda tam olaraq qara geyinir ki, mütləq nəyisə dəyişdirmək, kadra düşməmək və belə bir məsələlərdə önə çarpan və gözə görsənməyən bir məsələ qeyd olunur. Məsələn, neon paltarlı insanlar gəlirdi bizim kluba və qaranlıq atmosferdən hansısa bir ışıq yanmalıdır və ona ən çox yəni fikir və nəzər ora olmalıdır. Amma heç kəs, məsələn, qapıdan əgər kimsə rədd cavab alırsa ya da yox cavab alırsa,
O demək deyil ki, bu klub yəni sizi orada görmək istəmir. Sadəcə olaraq siz bu atmosferə və elektron musiqiyə və bəlkə də sizin bu klub, yəni xoşunuz gəlməyə bilər də. Yəni əsas məsələ ondan deyil ki, yəni heç bir şəxsi prinsiplara dayanmır. Hə və yox cavabı. Sadəcə olaraq ümumi atmosferi tam qavramaq məsələsindən gedir. Yəni bunun izahı çox çətindir əslində. Çünki biz komandayla da oturub danışanda və ümumiyyətlə arası bu bizim ilk TV çıxışımızdır və yenə də biz çox vaxtı yəni reportajlardan və intervyulardan biraz yan keçirik. Çünki bu sözlə izah edici bir şey deyil. Çünki bunu gəlib hiss eləməlisən klubda, gəlib bunu görməlisən və bundan sonra yəni elektron musiqiyə rəy bildirə bilərsən də. Yəni, onda bu veriliş özünü şanslı saya bilər, hə? Əgər siz buradasınızsa, bu veriliş özünü şanslı saya bilər. O qədər deyil, sadəcə olaraq yəni sizi tanıyırıq. Yəni, ən azından biraz ictimaiyyətə də informasiya vermək istəyərdik. Sadəcə olaraq bu informasiyanı verdiyin zaman ortalıqda yəni çoxlu sual yarana bilər. Sadəcə olaraq bu suallar tam fikir sözlə ifadə oluna bilməyəcək. Yəni sizi də, hamını da daha çox tədbirin özündə görmək istərdik və bu belə bir mədəniyyətdir ki, orada çoxlu sözə ehtiyac yoxdur. Hər şey emosiyanın üzərində qurulub. Və yəni özümüz hiss eləyib, görüb nəyisə. Bəs o face control tədbiri bir növ çərçivəyə salmır. Axı underground sərbəstliyə azadlıq deməkdir. Onda müəyyən insanlar ora girə bilmirdi. Ümumiyyətlə, belə bir hallar olurdu ki, insan gəlir, deyir ki, mən cərgədə dayanmaq istəmirəm. Bu da bizim ən birinci qanunlardan biridir ki, əgər gəlirsənsə, yəni mədəniyyət sıradan başlayır, sıra mədəniyyəti olmalıdır. Fərq etmir, biz supermarketə gedirik, ya da kluba gedirik. Yəni, sıra mədəniyyəti olmalıdır, heç kəsdən üstün deyil. Bəzi insanlar sırada durmaq istəmir, yaxınlaşıb birbaşa olaraq. Mən keçmək istəyirəm, bizə bir masa ver oradan, nə bilim, hər şey olsun üstündə. Yəni bu insan içərdə istədiyini tapmayacaq, çünki masamız da yoxdur. Hansısa bir, nə bilim, belə deyək də, yəni o insan... İstirahət zonası var. Bəli də, yəni özünü tapa bilməyəcək klubda, oturmağa da yer olmayacaq. Yəni ayaq üstə olan tədbirlərdir. Biz hər tədbiri çalışdıq ki, xaricdən artist Bakıya gətirək. Azərbaycan gəncləri dünya elektron musiqisi ilə tanış olsun Bakıda. Yəni, burada gələn bütün əcnəbi, xarici artistlər sadəcə olaraq öz səhifəsində möhtəşəm bir yerdir. Bakıdan belə bir klub, yəni külli miqdarda komment var ki, yəni, belə bir böyük bir iş görülüb və s. Yəni, burada stereotip məsələsi də var, biraz mental düşüncəmiz də var və biz bunlara qarşı çıxmaq istəyirik ki, kimsə əgər masa sifariş eləmək istəyirsə, əlbəttə ki, elektron musiqidən və belə deyək də, bu klubdan məlumatı yoxdur, səhv olaraq gəlib, içəri keçsə belə də xoşuna gəlməyəcək. Yəni, biz hansısa bir tərəfdə o insanı, belə deyək, onu öz düşüncəsindən də qorumaq istəyirik ki, yəni içəri girib istədiyi bu ala bilməyəcəksən. Bəlkə də onun azadlığı hansısa bir çərçivəyə salınıb bizim face control tərəfindən, amma bizim məqsədimiz düzgün olaraq bütün yəni tədbiri A-dan yəni Z-yə qədər etməkdir. Yəni, məsələ bundadır. Rəqs salonunda heç kim bir-birini narahat eləyə bilməz. Əgər kimsə kimisə narahat eləyirsə, dərhal çölə çıxarılır. Bu da təqdirə layiqdir. Çünki belə bir düşüncə var ki, kluba getdin, misal, xanımlar kluba getsə, orada gender bərabərliyi var hətta. Xanımlar kluba getsə, onlara kimsə yaxınlaşa bilər, narahat eləyə bilər. İndə bu yoxdur, qətiyyən. Mən bunu görməmişəm. Və mühafizə bu məsələni köklü şəkildə həll eləyib.
Aslında bizim bütün komanda işler bu üzerinde. Yani dediğim gibi bir aile fundamentten yaranan bir icmadır ve herkes birbirini yaxşı tanıyır ve yani biraz hürmetle yanaşmak lazımdır yəqin ki. Hələsus yani rəqs meydançasında insanlar musiqi dinləməyə gəlib, hansısa bir gender bərabərliyindən də söhbət gedir. Məsələn, soruşurlar qapıdan ki, mütləq qızla gəlməliyəm, yoxsa yani tək keçə bilərəm. Yani ümumi çox sual olur, maraqlı suallar da olur, amma yani bu da bir işdir. Məncə mütləq deyil də qızla gəlməyə, sərbəst gələ bilərsən. Mütləq deyil də ki, qız olsun yanında. Bəli. Sərbəst. Bəli. Yani uyğun olan herkese açıq deyin. Bəli. Mən bildiyim qədəriyle 5 dəfə məkan dəyişdirmisiniz. Və bilirik ki, böyük layihələrin problemləri də böyük olur. Azərbaycanda bir balaca hələ də o düşüncə var ki, klublara bir mənalı yanaşmırlar. Klublara biraz zərərli vərdişlər, bu şeyləri yamamağa çalışırlar. Bu fikir nədən irəli gəlir səncə? Məncə bütün illərdə bu problem mövcud olub. Mənim fikrim belədir. Yani çünki gənclər toplaşdığı yer hansısa bir qırağdan baxanda bir 40 plus yaşlı bir insan oranı bir house kimi görür ya da hansısa bir siz o qədər məqam sadaladınız ki, məsələn tanspolda yaxınlaşma məsələsi var, face control var. Yani bunlara baxmayaraq içəridə 40 plus insan görür ki, okey bunlar saat 12-də hansısa bir zavodun qabağında o qədər adam deyəni, bunlar ara gedir, yəni səhər niyə görə bunlar çıxır, klub 1-2 saat işləyər və s. Hansı ki, məsələn, elektron musiqinin set time-ı uzun olur. Məsələn, heç bir DJ gəlib ən azından 3 saatlik çıxış eləməlidir. Ondan əvvəl yerli DJ də çıxış edir, ondan sonra da yerli DJ, yəni minimum 9 saatdir. Yəni bu qaydalar deyil, amma yəni bu elektron musiqinin belə deyək ayrılarından biridir. Yəni bu müddətdə, yəni 10 saat kimsə klubu 3-də gəlir sırf xarici DJ-yə qulaq asmaq üçün. Kimsə yəni açılışa gəlir, kimsə qapanışına gələ bilər. Məsələn, Avropada 24 saat işləyən klublar da var. Yəni o demək deyil ki, kimsə ora 12-də girib gələn saat 12-də çıxacaq. Yəni gündüz saatları hansı bir live-a gedib qulaq asanlar da olur. Amma qırağdan baxanda, yenə dediyim kimi, stereotip, mental düşüncə bunları hər şeyi bir klişe üzərində qururlar ki, okey, ora bəlkə bir haos bir yerdir, gənclərin təşkil etdiyi bir şey belə olacaq, yaxud belə bir fikirlər ortaya çıxa bilər və çıxır da o üzdən də, yəni 5 dəfə yer də değişmişik, yəni əsas problemimiz qonşu problemi olub. Amma yenə də qonşular o da bəlkə bizim əlbəttə yəni problemlər çox idi. Bəli, məsəl üçün bizim fikrimizcə gənclər üçün bir şəhərcik olmalıdır və o şəhərciyin içində klub da olmalıdır, bar olmalıdır, hansısa bir belə deyək, mədəni bir mərkəzlər olmalıdır və burada gənclik püxtələşməlidir, bir-birini tanımalıdır. Burada layihələr olmalıdır. Yəni bu yəni gələcək Azərbaycanın gənc nəsli belə bir-birini tanımalıdır. Bu mənim fikrimdir və gənclik. Siz bu layihəni yaratmaq üçün hansısa bir addımlar atırsınız indi? Biz çalışırıq. Əvvəl heç bir yəni belə deyək, hər yerə qapı döyürük. Bəziləri bunu normal qarşılayır, bəziləri bunu anormal qarşılayır ki, yəni bu gənclər olacaq, yığılışma yeri və biznes tərəfindən gəlir gətirmir deyə. Yəni biznes form produkt kimi də hansısa bir sponsora təklif eləyə bilmirsən. Sadəcə olaraq entuziazmda yaranan və entuziazmla gedən bir prosesdir. Amma indi yəni pandemiya dövründən əvvəl yaxşı bir start almışdıq və bir neçə böyük layihələr də imza attıq artıq. Sadəcə olaraq tədbir yəni son nöqtəsi alınmadı bəlli səbəblərdən. Bir iki böyük tədbir keçirmək istəyərdik. Hətta festival da var fikrimizdə və şəhərcik də etmək istəyərdik. Sadəcə olaraq biraz istəklərimiz və imkanlarımız hər zaman üst-üstə gəlmir.
elektron musiqi çıxışları dünyada fərqli məkanlarda keçirilir. Yeraltı olaraq sizi ən qeyri-adi məkanlarda keçirilən performansların top 5-liyini təqdim edirik. Bildiyim kadarıyla en büyük bir international layihəni qonaq eləmişdi Azərbaycanda, Boiler Room idi. Onun gedişatı haqqında, Azərbaycandakı təşkilatı haqqında biraz məlumat verəsən. Deməli, ən böyük tədbir idi biz təşkil etdiyimiz, yəni insan axınına görə və ümumiyyətlə məsuliyyətinə görə. Çünki bütün bu yəni Boiler Room turu British Council tərəfindən Bakıda və İnlə birlikdə olan bir layihəsi idi. Və bu Boiler Room-un Kafkas turu idi. Bütün üç şəhərdə belə deyək, çıxışları oldu və böyük bir məsuliyyət var idi. Çünki Boiler Room böyük bir belə deyək, brenddir və böyük bir kütləsi də var. Biz də maksimum dərəcədə Azərbaycanın ən... Natik, üzr istəyirəm, nə baş verir studiyada? Nə baş verir? Burada pişiklərin axıdı var. Yəni Boiler Room böyük bir brenddir. Və elektron dünyada bütün yerdə, yəni Bakıda da artıq oldu və bu böyük bir uğur idi bizim üçün. Çünki yəni Azərbaycanı bir
təmsil etdik və maksimum dərəcədə yaxşı, yəni müsbət rəylər aldıq. Hansı DJ-lər çıxış elədi biz tərəfindən? İlk öncə İsfar çıxış etdi. İsfar bildiyiniz kimi caz musiqiçidir, amma onun İsfar adlı elektron proyekti də var. Yəni canlı şəkildə iştirak etdi. Ardan sonra in rezidentləri çıxış etdi, select. Mozi. Şad. Və Georgi Efe. Çox uğurlu alındı bizim üçün də və hətta biz boilerroomla bu yaxınlarda ikinci boilerroomu da keçirmək istəyirdik. Elektroholda tədbir baş tutmalı idi. Bunun da partnör da Azərbaycan Turizm Bordu idi. Biz onlarla danışıqlar əsnasında elektroholda tədbir keçirmək istədik. Artıq 2000 yox, 3000 nəfər planımızda idi və biletlər satıldı, 800-ə yaxın bilet satıldı. Sadəcə olaraq bəlli səbəblərdən. Pandemiya səbəbindən. Bəli. Bu tədbir ərtələndi, yoxsa təxirə salındı deyə bilərik. Çünki planımız var, amma tam olaraq müddət və vaxt. Amma alınan biletlər geri qaytarılır. Bizim bir video çarxımız var. Sadəcə olaraq orada bütün tədbirləri salmışıq. Yəni saymaq, məncə bilmirəm nə qədər tədbir eləmiş, amma kifayət qədər çox tədbir keçirmişik. Kifayət qədər çox. Artist Bakıya dəvət etmişik, yəni... Xarici artistə 5 məkan dəyişmişsiniz və bu qədər böyük həcmdə bir iş görmüşsünüz. Sən öz beynində bunu təhlil eləyəndə hansı nəticələrə gəlmişsən? Hansı nəticələrə gəlmişsiniz? Əslində, heç bir... Yəni, durmamışıq ki, hansı bir təhlil aparaq, hazır ki, yəni analiz aparaq. Sadəcə olaraq biz irəli getmək istəyirik. Çox ümid varıq ki, pandemiyadan sonra ki... Vəziyyət tədbirlərlə də yəni səlist olsun, açıq olsun və bundan sonra tədbirləri də keçirək və festival də edək, bəlkə gənclik şəhərciyi də yaratmaq mümkün oldu. Sadəcə olaraq dediyim kimi, bütün bunlar, yəni əsas məsələ ondadır ki, bizim istəklərimiz imkanlarımızla vəhdət təşkil etsin və biz hansısa bir nöqtəyə gəlir. Çünki bizim fikirlərimiz də çoxdur, entuziazm da doludur, demək. Biz deyə bilərik ki, 5 il keçib sadəcə olaraq biz əlimizi üzmüşük bundan, xeyir etmək istəyirik və mümkün qədər çox tədbir keçirmək istəyirik, mümkün qədər çox maraqlı musiqiçi Bakıya gətirmək istəyirik. Azərbaycan gəncliyi buna layiqdir. Avropada baş verənlər, dünyada baş verənlər, yəni musiqi səhnəsindən yəni bütün yenilikləri də Azərbaycan gənci görməlidir. Təbii ki, təbii. Avropaya gedib deməlidir ki, okey, belə bir şey ilk dəfə görürəm. Yəni Bakıda da var belə bir məsələ. Bəli. Pandemiyadan qabaq müəyyən planlarınız var idi, yəni gördüyünüz planlar. Onlar təxirə salındı və tutaq ki, pandemiya bitdi. Planda nə var hal-hazırda, yəni görünən planlarda? Görünən planlarda bizim müvəqqəti tədbir üçün məkanımız var. Mənfi birinci mərtəbədədir. Place deyə bir yerdir. Sadəcə olaraq müvəqqəti olaraq orada bir dayanacaq kimi etmişik. İN adından tədbirlər keçirilmir orada.
daha mərd idi axırıncı mərd, mərd tədbiri. Və sektor 8 yenə də Britaniya şurası ilə birlikdə tədbirlər keçirilmişdi orada. Və məncə uğurlu keçir. Sadəcə olaraq tam in deyə bilmərik buna və demirik deyə. Amma yəni Mərd və Sektor 8 də elektron tədbirləri edir və edəcək və planımızda da bunlar var. Bəs in haçan qayıdacaq? Daimi məkan məsələsi nə baxılır? Biz yəni komanda ilə müzakirə edirik bunu. Hər həftə demək olar bunun üzərində toplaşırıq, fikirləşirik və növbəti in keçmiş indən daha yaxşı olmalıdır. Bəli. Bu da biraz bizə çətinlik qatır, çünki yəni son yerimiz çox gözəl idi bizim fikrimizcə və çox uyğun idi. Və bundan daha yaxşı bir yer tapmalıyıq və bundan daha yaxşı bir görüntü, tədbir və yəni çox amillərdən asılı olan bir şeydir dediyimiz kimi elektron musiqi və o yüzdən yəni elə edəcəyimizin maksimumunu etmək istəyirik və o yüzdən biraz bəlkə də vaxt aparır və aparacaq. Sadəcə olaraq bir-iki tədbirlərdən başlamaq istəyərdik. Hələ ki görünən planlarda bu var. Hələ ki görünən planlarda budur. Böyük bir layihə də var idi. Hansı ki onun da yəni artıq vaxtı da müəyyənləşmişdi. Circle layihəsi idi. Circle layihəsi böyük bir layihədir. Onu da Bakı gətirmək istəyirik. İndi bu layihə nədən ibarətdir? Müxtəlif ölkələrdə belə deyək, gözəl yerlərdə video çəkiliş baş verir, tədbir olur və bu video yazılır və YouTube-da böyük bir kütləyə çıxarılır ki, məsələn, Bakıda, İçəri şəhərdə və yaxud Teydər Əliyev mərkəzinin qabağında hansı bir tədbir təşkilinin planında da var idi ki, böyük bir tədbir edək və açıq havada çəkilişlə. Çəkiliş də olsun və bu çəkiliş həm Bakını təsvir etsin, həm Bakıda olan gəncləri də göstərsin və musiqili tədbir və hansısa bir estetika, peyzaj, deyək, arxitekturanı da özündə əks etdirsin və bu da böyük bir reklam xarakterli ola bilər. Yəni həm Bakı üçün, həm elektron mədəniyyətimiz üçün ümumiyyətlə böyük bir addım ola bilər. And lots of room. Hələ ki planda var. Əslində planda var idi və bunu həyata keçirməli idi. Sadəcə olaraq yenə də planlar dayandı. Pandemiya hər şeyi hətta tarix də seçirdik. Amma hər bir şey tam olaraq dayandı. Onda uğurlar sizə. Çox sağ olun. Çox ümidvarıq ki in çox yaxında qayıdacaq və mən əminəm ki məndən savayı bunu müəyyən bir kütlə gözləyir. Sənə isə təşəkkür edirəm təklifimi qəbul gəldiyin üçün. Ümidvaram ki, artıq növbəti efimizdə yeni layihələrini müzakirə edərik. Çox sağ olun. Biz isə vaxtımızın sonuna gəldik. Növbəti həftə adət elədiyimiz vaxt və gündə İctimai Televiziyanın efirində olacaq. Yeraltıdaydınız. Gecəniz xeyrə qalsın, millət!